Real TV Laçınxan kəndi yolundan xəbər verir, aksiyaların 35-ci gündür və bu dəqiqəyə qədər ərazidən 22 avtomobil keçib, səhər saatlarında Beynəlxalq Qızılxaç Komitəsinə aid avtomobillər keçdi. Daha sonra isə sülh məramlara aid avtomobillər bu və digər istiqamətlərdə hərəkət elədilər. İndi öz dediyimi özüm eşitmirəm. Səbəb fondakı könüllərin və ekoloqların şuarlarıdır. Onlar səsi batana kimi, sözün əsli mənasında səsi batana kimi bu şuarları səsləndirirlər. Hətta aralarında istədiyim eləsi var ki, ünsiyyətdə olanda zorla işləyirəm o adamı. Yəni danışanda səsi çıxmır. Yəni o şuarları bax bu soyuq havada səsləndirməkdən səsi tutulanlar var. Təbii ki, bu ürəkdən içərdən gələn bir hissdir, gələn bir mənəvi bir gücdür mən deyərdim. Bax bu gənclərimiz bizim bu günləri bax bu mübariz ruhu burada nümayiş etdirirlər. Ekoloji cinayətlərə son, stop ekosid. Müxtəlif dillərdə biz öz həqiqətlərimizi dünyaya çatdırmağa çalışırıq. Bugün bazar gündə istirahət günü deyil. Az öncə dediyim kimi bugün bizim ekofəal könüllülərimiz məhz bu məkanda Şuşada Laçınxan kəndi yolunda dayanıblar mətin möhkəm və bu şuarları müxtəlif dillərə səsləndirib bizim həqiqətlərimizi dünya ictimaiyyətinə çatdırmaqla məşğuldurlar. Sabah aksiyada növbəti gündür və bu günlər davam edəcək. Ta o vaxta kimi ki, Azərbaycan öz ərazisindəki yataqlarda monitoring keçirənə qədər. Bizə hələlik bu qədər. Real TV-ni izləməyə davam edin.